Hansı iqtidardan ən böyük rəhbər şəxs sənə dedi ki, get atanı əy, əzlə. Niyə əzirdin məni? Övladımı qabağıma gətirərdim. Niyə əzirdin məni? Niyə mənə səviyyəsiz deyirsən? Mən səviyyəliyəm, qurulluyam. Bəlkə də səviyyəsizəm, ona görə siz kimi vardı deyiləm. Videobloger Ata Abdullayev vəzifədən gedən Əli Həsənova suallar ünvanlayıb. Milan şəhərindəki kilsəyə daxil olaraq Paşinyana suallar ünvanlamasına görə onu səviyyəsiz adlandıran Əli Həsənovun mülkiyyətində olan saytları, şirkətləri necə əldə etdiyini soruşub. O deyib ki, mən səviyyəsiz adamam, çünki sizin qədər var dövlətim yoxdur. Ata Abdullayev həmçinin Əli Həsənov arasında olan telefon danışığı barədə də deyib. O deyib ki, telefonda Əli Həsənov ona fədakar olduğunu deyib. Əli Həsənov, bir sualıma cavab verin. Bu var dövləti hardan əldə etdiniz? Necə əldə etdiniz? Mənə onun yolunu göstərin. Hər bir kəs sizin kimi varlı olmağa arzulur, Əli Həsənov. Siz cənab prezidentə nələr verdiniz? Ona Avropadan uzanan dillərə nələr verdiniz, Əli Həsənov? Əli Həsənov, sizə bir sualım var. Deyirdiniz, mən səviyyəsizəm. Amma mən sizə o sözü qaytarmayacağım. Çünki mən 21 noyabr axşam saat 9-10 radələrində sizin 211 ilə başlayan mobil telefonunuza yığdım. Səs danışıqlarınız məndə var. Salamlaşdım, sizə özümü təqdim etdim. Siz mənə buyurdunuz, mən sizi gözəl tanıram. Hətta məni uşaqlıqdan belə tanıyırsınız. Məni, yəni mən bütün həyat yollarımı tanıyırsınız. Dediniz ki, siz fədakarsınız. Amma mən məcbur idim son anda, siz mənə dediyiniz sözləri xatırladıram ki, Rusiyana və Ermənistanın bizə yürütdüyü bu siyasət vaxtında sənin Ermənistanın baş nazirinə dediyin sözlərə uyğun olaraq biz deməli idik o mövqeyimiz. Əli Həsənov, məni nə İlham Əliyev cənabları qurban olmana, nə onun yaxın ətrafı məni öyrədib bu yolları salmayıb. Avropada olan ünsürlərə, Azərbaycanın rəhbərinə də dövlətimizə olan dil uzatmalarının bugün cavabdeyi sizlər olmalısınız. Əlinizdə Xəzər TV var. Əlinizdə VAZ var. 5 dənə xarici şirkətiniz var. Kaspi təcrid ocaqlarınız var. Yoldaşınızın adına müəyyən qədər çoxlu şirkətlər var. Əli Həsənov, deyin, vicdanınız qarşınızda. Bağçalarınız var, varınız var. Mətbuat mərkəzləriniz var, özəlləşdirilmiş. Hardan əldə etdiniz, Əli Həsənov? Necə əldə etdiniz, Əli Həsənov? Deyin, düzdür, mən səviyyəsizəm ona görə ki, sizin varlığınız qədər varım yoxdur. Siz nə qədər saytlara xidmət etsiniz, Əli Həsənov? Nə qədər jurnalistlərin çörəyinə bayis oldunuz, Əli Həsənov? Hamısı mən bilirəm, Əli Həsənov. Mən bugün yenə sizi təhqir etməyəcəm. Təqdir də etməyəcəm. Siz bu mətbuatın Maradonasıydınız. Siz bu mətbuatın atasıydınız. Amma heç bir şey eləyə bilmədiniz. Əksinə olaraq, özünüzü varın dövlətini ucatdınız. Əlinizə yığdınız var o dövlət, Əli Həsənov. O sizin deyil, bu dövlətindir, bu millətindir. Siz cənab prezidentin şotuna, cənab prezidentin, necə deyərlər, ola bilər hüquqi cəhətdən biraz əsəbiyəm, deyim, onun sayəsi nəticədən bugün yaşayırsınız, Əli Həsənov. Ola bilər güclüsünüz, hətta indi güclüsünüz. Axı siz savadsızsınız, mən səviyyəsiz. Səviyyəsizəm, yenə də deyirəm, ona görə ki, sizin varınız dövlətsiz məndən çoxdur. Hətayi estetik klinikası, Xəzər TV, vurun məni səhər-səhər Xəzər TV-də, vurun məni səhər-səhər istədiyiniz əlinizdə olan saytlarla, amma mənim göydə Allahım yerdə İlham Əliyev var, Əli Həsənov. 5 şirkətiniz var xaricdə, VAZ vardı köy, nə VAZ, onu əldə etmişsiniz. BMW-ni necə? Onu necə deyərlər ki, qeydiyyatdan keçirdiniz. Jurnalistlərə çıxılan evlərdə nə qədər haqsızlıqlar oldu. Əli Həsənov, Həzər TV-ni necə əldə etdin? Xətaya istədik ki, necə əldə etdin? Və bir çox Kaspi ocaqlar, təhsillər, yoldaşınız, hamısı bunlar vardan dövlətdən gəlmədi. Əli Həsənov. Ata Abdullayev əlavə edib ki, əgər ona qarşı hər hansı qəsd olsa, bu şübhəsiz ki, Əli Həsənovun tapşırığı əsasında baş verəcək. Əgər ki, mənim başımdan bir tükə əski olsa, bilin ki, Əli Həsənov kimi insanlardır mənim bu gündə sabaha gözümü açmamağa səbəbkar olan insanlardır.